Fərhad Əhmədov özü hər həftə 16-22 yaşlı qızlarla əylənməyi çox sevir. Vaxtını ən çox belə işlərə, həftə sonları belə işlərə sərf edir. Mənim də milyonlarım, milyardlarım olsa, mən də əylənməyi çox sevərəm. Nə olsun ki? Milyardı var, əylənir də, özdə xalqı soyub qazanmayıb ki, halal pul qazanıb. Xalqı soyub qazanan odur, bax, Qod Nisanov, İlhamın pulunu fırlayır. Niyə onun xətirinə dəymirlər? Deməli, Fərhad Əhmədovun atası, əziz vətənlərim, 71-ci ildə Heydər Əliyev tutdurubdu, 73-cü ildə güllələtdiribdi. Fərhad Əhmədovun atasını Heydər Əliyev 71-ci ildə tutdurubdu, 73-cü ildə güllələtdiribdi. Teymur Əhmədov atasını. Bir de bir şey deyim. Bu qədər aktiv blogerlərik. Nətər sən atı o güllələtdirib Heydər Əliyev. Nətər bizə bir balaca dəstək verməmisənsə. İlham Əliyevin ən güclü düşməni məndə, öyləmi? Bax, İlham Əliyevin həyatda ən böyük düşməni, bu rejimin düşməni, ən böyük düşməni, mən və yaxud məni kimi üçdən oğlan da, öyləmi? Niyə bəl tutmuşsunuz belə oğulları? İndi görürsünüz, son zaman, son anda fəryadınıza, imdadınıza mən çatıram, mən. Deməli, Fərhad Əhmədov bu əməllərinə baxmayaraq, yəni adamdır, çox xeyriyyəçi adamdır. Həftə sonu əylənməsinə baxmayaraq, hər kəs əylənir, o da əylənir, yaxşı edir, laf əyal edir. Mən də olsam əylənir. Fərhad Əhmədov bu əməllərinə baxmayaraq, yardım sevən insandır və Mübariz Məsumov kimi yardım edəndə reklam etmir. Yardımı sakitcə xeyriyyə işlərinə məşğuldur, onun xeyriyyə işləri danılmazdır. İndi görək bunu niyə həbs elətdirdilər? Niyə tutdular bunu? O, Fərhad Əhmədov Ukrayna-Rusiya müharibəsinə, Ukrayna xalqına, bilirsiniz də bu haçan əvvəl olub, əvvəl. O hansı ki, avtomat zat ehtiyacı olan bir vaxtı var idi Ukraynanın. Hələ Avropa bir güllə verməyə qorxurdu, ha, həmən vaxtların ərəfəsində. O, Ukrayna-Rusiya müharibəsində Ukrayna xalqına dəstək üçün gizli yollarla Türkiyə-Bolqarstan-Ukrayna xətti ilə 2 tıra yaxın ərzaq tibbi yardım göstərsə də, yəni adını elə göstərsə də, həmin tırların yarısı içində yarısı silah olubdur. Bu da Rusiya FSB-sinə məlum olub. Rusiya Təhlükəsiz Şurası reisi Nikolay Patruşevin İlham Əliyevə göstərişi ilə Fərhad Əhmədov artıq fəaliyyətinə son verilməsi tapşırılıbdır. Belə deməli, belə araşdırmalar aparıldıqdan sonra, yəni tırın yarısı silah olduğu ortaya çıxıb. Bu yaxşı əlamətdir, əgər edibsə, amma mən inanmıram edib. Bunu iliştirirler. Bəlkə də həqiqi olubdu. Amma bir hələ burasını da çatdıraq. Belə ki, araşdırmalar aparıldıqdan sonra məlum olub ki, Müdafiə Naziri Əli Nağıyev, Müdafiə Naziri Əli Nağıyev tərəfindən, İlham Əliyev tərəfindən öldürülən korps komandirinin mavini general vəzifəsində olan Babək Səmidli barədə səs yazılarının bir nüsxəsi Fərhad Əhmədovun əlinə keçib və Azərbaycan mediasına o yaydırırmış. Fərhad Əhmədov yaydırırmış bu səs yazılarını. O bunu o məqsədlə edirdi ki, insanlar ayılsın və Əliyevin onu yox edəcəyini təxmin etdiyi üçün bu adımın atmağı qərar gəlmə. Adam bilir ki, Əliyev enində sonunda bunu yox eləyəcək. Ona görə bəlkə bu xalqa təsir eləyə, bəlkə xalqda biraz qəzəb oyada, bəlkə xalqın biraz meydanlara, hələ-hələ bu miting ərəfələrində meydanlara çıxmasına zəmin yarada, bunun üçün edibdi. Lakin Azərbaycan xalqının bu səs yazılarına etinatsız yanaşması Fərhad Əhmədovun planlarını biraz da planlarında məyusluq yaradıbdır. Ay Fərhad Əhmədov və Fərhad Əhmədov kimilər? Siz nə məqayəsə, bu ağıldan siz necə milyarder olmuşsunuz? Qulaq asın görün, qabil sənə məsləhət verəcək. Belə ki, ən əsas məsələ. Belə ki, o dünən Fərhad Əhmədov dünən səhər saat 8-də tutularaq DTX-ya gətirilib, Dövlət Təhlükəsizlik Xidmətinə gətirilib. 2 saat 6-cı mərtəbədə təcridxanada saxlanıldıqdan sonra onu aparıb salıblar Badvala. İşgəncə otağındakı bütün nəyin var, nəyin yox, hamısına işgəncə otağında bu tulkanı qoyublar.
aparatların, ne bileyim, bilirsiniz de orada maskallar, qara gəlir, bir vahiməli bir şey yaradırlar. Aura yaradırlar, vahimə. Otuzdurublar Fərhad Əhmədovu otaqda. Sözün açığı, mədəni, birinci mədəni rəftar elə. Deyə, putulkan zadı nəyə qoyubsuz, nə alətdir, nədir, nədir, nə istəyirsiniz? Onu da mənim əlimdən alacaqsınız da, başıma min oyun açıb alacaqsınız. Oyun açmaq lazımdır sizə. Yəni, Fərhad Əhmədov heç bir, yəni, ki, o işgəncə aparaturasından keçirməmiş, razı olub hər şeyə. Paşa Holding'in əməkdaşları təcili devlət təhlükəsi xidmətlərinə notarustan barabar çağırılıbdır. Devlət təhlükəsizlik binası xidmətinin binasında Əlin Ağayevin otağında 6 saata yaxın təhvil təslim işləri gedibdir. Yəni Fərhad Əhmədovun mülklərinin böyük hissəsi, çox böyük, 99% deyək də belə. Fərhad Əhmədovun mülklərinin bir hissəsi Avropada həbs qoyulsa da artıq o mülklər həbsdə deyil. Hamısı Paşa Holding'e məxsus dur. Deməli həbsdə adından çıxartdılar başqa adamın adına, yəni Paşa Holding'e keçirdilər, kimlərinsə adına keçirdilər və artıq həbsi də həmən Avropada digər yerdəki olan həbs qoyulmuş mülklər də həbsdən qurtuldu, başqa adamlar Mehriban adına keçirdilər. Deməli, bu ərəfədə Mehriban Əliyeva özü şəxsən Putinin yanına gedir, təcili uçur. Deməli, Fərhad Əhmədovun tutulma, ilişdirilmə ərəfəsində Mehriban Əliyeva İlham Əliyevdən razılaşmamış, İlham Əliyevə salam belə vermədən təcili uçur Putinin yanına. 2 gün qabaq Fərhad Əhmədovun üstünün xətlənməsini öyrənən kimi, bir neçə gün bundan qabaq Fərhad Əhmədovun kitaba bağlanan kimi, yəni o danışdılar, nə edirlər. Mehriban Əliyeva dərhal 2 gün qabaq uçur Putinin yanına. Putinin yanına uçur, Putinlə görüşür. Mehriban Əliyeva xahiş edir ki, sizin payınız olacaq. Deməli, Putinin Fərhad Əhmədovun əmlakının İlham Əliyevə yox, yəni İlham Əliyevin şirkətdə Əliyevlərə yox, mənə Paşayevlərə verəsiniz. Fərhad Əhmədovun milyardlarını Putinlə Mehriban xahiş edib ki, İlhama yox, İlhamın əlindən yemə, mənə ver mənə. 1/3 sənindir. 1/3 sənindir. Yəni adamın 1 milyard 700 milyonluq əmlakı var, dolları. 500 milyon dollar Putinə getdi. 500 milyon dollar Putinə getdi. 1 milyard da Paşayevlərə getdi. Paşa Holdingə keçdi. Və oradan qazançlar var, damısı, zavod, fabrik, nələr nələr. Oradan hər ay Putinin payı gedəcək, faizi, şərikinə. Deməli, belə də oldu, Fərhad Əhmədovun əmlakını Paşa Holding tamamilə aldı. Fərhad Əhmədova nə saxladılar? Baxa görə nə saxladılar yazıqa. Paşa Holdingi də bunun qarşılığında Rusiyaya 500 milyon dollar verdi, 1 milyard özünə götürdü. Cəmi Fərhad Əhmədova nə verdilər? Bir villa, cəmi bir villası saxladılar özünə. 10 milyon manat fikir verib, 1 milyard 700 milyon dollarını alıblar. Cəmi 10 milyon manat saxlayır. Görürüz, cəmi 7 milyon dollar. Özünə saxlayıblar. Göyçaydakı obyektlər var orada balaca-balaca. Onu veriblər deyə bizə lazım deyil o. Paşa Holding deyə bizə lazım deyil o. Nə mağara salon malı, zirzibli bir şeylər. Deməli, hər şeyini alıblar. Rusiya, Avropa, dünyanın hər yerində nə var idisə əlindən alıblar. Hətta Azərnara kimi, Azərnar şirkəti, ona kimi hər şeyini əlindən alıblar. Cəmi bir balaca, ən balaca villa saxlayıblar. Bir balaca villa. 7 milyon manat, yəni 6-7 milyon dollar veriblər özünə. Bir də Göyçayda birisində balaca obyektlər var da, rayon yerdir balaca. O cəyib olan, onunla dolan. Qutardı, getdi, ölkədən də çıxışına yasaq qoyublar. Vəssalam.